Metropoliten sərnişinlərinin təhlükəsizliyinin təmin olunması, daha rahat daşınma şəraitinin yaradılması üçün 10 yeni ventilyasiya sistemi istifadəyə verilib. Yeni istifadəyə verilən ventilyatorlar Elmər Akademiyası, Nizami, Ulduz stansiyalarında Elmər Akademiyası Nizami, Elmər Akademiyası İnşaatçılar, Ulduz Köroğlu yol məsillərində quraşdırılıb. Bakı Metropoliteninin mexanik xidmətinin rəisi Nüsrət Abdullayev jurnalistlərə verdiyi müsahibəsində bildirdi ki, yeni ventilyatorların məhsuldarlığı, texniki göstəriciləri Bakı Metropoliteninin istismar şəraitinə tam uyğundur. Yeni ventilyatorların iş rejimi 20-30 saniyə ərzində axından sovurmaya və əksinə dəyişmək mümkündür. Nüsrət Abdullayev həmçinin qeyd etdi ki, yeni ventilyatorların köhnələrdən bir neçə üstünlükləri var. Belə ki, sifariş edilən ventilyatorlar təyinatına görə iki tiplidir. Qeyd edilən avadanlıqlardan daha güclü olan üçü tunellərin havalandırılması üçün nəzərdə tutulub. Təzə ventilyatorlarda, məsəl üçün, tezlik çeviricilər var. Tezlik çeviricilər nə deməkdir? Yəni, biz havanın ötürməsini stansiyalarımıza sürətlərlə eləyə bilirik. 7 sürətimiz var. 6-7 sürət artıq yanğın olan baş verən vaxtı fəaliyyəti qoşulur ventilyatorlarımız. 5 sürətimiz isə 1, 2, 3, 4, yəni 5 bunlar hertzlərlə bölünüb və müxtəlif sürətlərlə havanı ötürür və sorma. İkinci reversiyonlu ventilyatorlarımızda, revers var bir ventilyatorlarda. O nə deməkdir? Yəni bütün ventilyatorlarımız həm axına işləyə bilir, o zaman da sormaya işləyə bilir. Köhnə ventilyatorlarımız, məsəl üçün, axına işləyən zamanı sormaya çevirmek için en az 8-9 dakika vaxt lazım idi. Qeyd edək ki, Nüsrət Abdullayev bildirdi ki, istifadəyə verilmiş ventilyatorlar Bakı Metropoliteni stansiya və tunellərində mikro iqlim şəraitinin daha da yaxşılaşdırılması istiqamətində mühüm addımdır.